Bakı Apellyasiya Məhkəməsində Gəncə işi ilə bağlı həbsdə olan 7 nəfərin şikayəti üzrə məhkəmə baxışı davam edib. Həmin şəxslər kütləvi ixtişaşların təşkilində iştirakda hakimiyyət nümayəndəsinə qarşı həyat və sağlamlıq üçün təhlükəli olan zor tətbiq etməkdə günahlandırılarak 7 il 6 aydan 9 ilə dək həbsə məhkum edilib. Onların əksəriyyəsi bugün məhkəmədə məhkəməyə və ittihamlara etiraz olaraq son söz deməkdən imtina edib. Məhkəmə iclası avqustun 22-sində davam etdiriləcək. Bugün məhkəmə zalında və məhkəmə binasının ətrafında çoxsaylı nəzarətçilər və hüquq mühafizə orqanlarının əməkdaşları olub. İnsanlar məhkəmə zalına ciddi yoxlanıldıqdan sonra buraxılıb. Jurnalistlərin əksəriyyəti məhkəmə iclas zalına buraxılmayıb. Bunun səbəbini avqustun 15-də Gəncə işi ilə bağlı digər qrupun məhkəməsi zamanı baş verən insidentlə əlaqələndiriblər. Valideynlər Apellyasiya Məhkəməsinin cəza müddətini azaldacağına və ya təqsirləndirilən şəxsləri azad edəcəyinə inanır. Valideynə, mənim oğluma 8 il iş vermişdilər. Prokuror ki 6 ay üstündən götürüb, indi məhkəmə nə qərar verəcək bilmirik. Mənim ümid Allahdandır. Biz ümidimizi Allaha təvəkkül. Allahdan başqa biz heç kəsə ümid eləmirik. Hüquq müdafiəçisi Rövşən Əhmədli isə məhkəmənin ədalətli qərar qəbul edəcəyinə inanmır. Təbii ki, hər hansı bir yuxarı instansiyadan və indiyə kimi ümumiyyətlə Azərbaycandakı məhkəmə proseslərində bu cür məhkəmələr, yəni sifarişli məhkəmələrdir və bu hökmlər də siyasi sifariş əsasında verilir. 2018-ci il iyulun 3-də Gəncədə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə və bir polis serjantına qarşı silahlı sui-qəsd olub. Onlar xəsarət alıb. Sui-qəsdi törətdiyi bildirilən Yunus Səfərov həbs edilib. Rəsmi məlumata görə iyulun 10-da Gəncədə 150-200 nəfərli radikal dini qrupun keçirmək istədiyi aksiyada yüksək rütbəli polis zabitləri İlqar Balakişiyev və Səməd Abbasov qətlə yetirilib. Gəncə hadisələrinə görə həbs olunan 80-ə yaxın şəxsin işi bir neçə qrupa ayrılıb. Bəzilərinə hökm oxunub, bəzi işlər hazırda Apellyasiya Məhkəməsində araşdırılır. Avqustun 9-da Gəncə işi ilə bağlı həbsdə olan 4 nəfər məhkəmə zalından azadlığa buraxılıb. Daha 11 nəfərin isə cəzası yüngülləşdirilib. Tapdıq Fəridoğlu Bakıdan Amerikanın səsi üçün.